Mənim oğlum 44 günlük vətən müharibəsində düşmənə qarşı vuruşdu, yaralandı. Onun əkiz oğul övladlarını isə xəstəxanada azərbaycanlı həkim məhv etdi. İki oğlan uşağını, erkək oğlan uşağını həyatdan məhv elədilər. Bu barədə Kanal 13-ə müraciət edən Salyan rayon sakini Qazi Pərvin sahibinin atası Əli sahib İmanov bildirib. O əlavə edib ki, əkiz nəvələrinin ölümünə səbəb olan akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasının həkim ginekoloqu Pərvanə Əliyev haqqında Yasamal rayon prokurorluğuna şikayət etməsinə baxmayaraq, müstəntiq Elgün Cəbrayılov şikayətçilərin əleyhinə qərar çıxardıb. Məni baba adından, oğlumu ata adından məhrum edən həkimin əməlini örtən Elgün Cəbrayılov məni infarkt dərəcəsinə çatdırdı. Ürəyimdən əməliyyat keçirdim. Sağlamlığımdan oldum deyən Əli sahib İmanov əkiz nəvələrinin qanının yerdə qalmaması üçün dövlət başçısı İlham Əliyevdən kömək istəyir. Mən İmanov Əli sahib Babaşoğlu Səllər rayonunun Ərəb Arışqarı kəndində anad olmuşam. Hal-hazırda orada yaşayıram. Mən 1921 sentyabr 2020-ci ildə oğlum sahibli Pərvin, Əli sahib oğlu vətən müharibəsinə prezidentin çağırışı əsasında, səbəbələr arasında getmiş, dekabr ayının 31-də isə oradan tərxis olunmuşdur. Lakin onun sentyabr ayında həyat yoldaşının hamilə olduğu bəlli olundu. Mən onun həyat yoldaşını Respublikans qadına, Mirqasımov adına Akademik Mirqasımov adına Azərbaycan Respublikası xəstəxanasına gətirdim. Pərvanə adlı həkimlə tanış olduq. O öz himayəsinə götürdü. 9 ay, hər ayda 2 dəfə olmaqla hər dəfə 400-500 manat onun pul xərclədim. Yarı dərmana, yarı bunların rüşvətinə. Nəhayət sonunda nə oldu? Deməli 20 aprel 2021-ci il tarixdən biz ailəli ziqqət elədik ki, gəlinim Nəzəfova Pərvanəni gətirək, Respublikans xəstəxanada həkim himayəsi altında yetişdirək. Məqsədimiz oldu ki, qəflətən qadında deməli, uşaqlarla əlaqədar asılış ola bilər. Amalımız bu idi. Gətirdik, yerləşdirdik. Lakin nəticədə may ayının 5-də Pərvanə Əliyeva həyat yoldaşı Məlahət İmanovadan 800 manat qabaqcadan pul alaraq onu keysəriyyə əməliyyatına lüzum olmadan hazırladı. Özü də burada prokurorun verdiyi qərarda onun ifadəsində yazılır ki, güya anada qan laxtalanması olub, sonra deməli qan axma olub, heç bir qan axma olmayıb. Aprel ayının 20-sində yoldaşım İmanova Məlahətlə Əliyevə Pərvanə deməli mətləb qızı həkim qət ediblər ki 34 güya 36 həftəsi tamam olur. Həmin gün keysəriyyə əməliyyatını hazırlayacağam. Amma burada prokurorun çıxartdığı qərarda elə deyilmir. Güya həkim izahatında bildirir ki vəziyyət kritik oldu. Nə oldu, qan axma oldu. Biz kafedada müzakirə elədik, onu keysəriyyə əməliyyatını qaldırdıq. Yalan deyir. Ona görə yalan deyir ki, hər bir vətəndaşı keysəriyyə əməliyyatı eləyəndə onun valideyni çağırıb ondan izahat alırlar. Ki, sənin evladı biz keysəriyyə eləyik. Məndən heç bir deməli, rəy alınmayıb, heç nəyə də qol çəkdirilməyib. Kör-körənə olaraq, halbuki onda keysəriyyə əməliyyatı lazım deyildi, elədilər və nəhayət iki oğlan uşağını, erkək oğlan uşağını həyatdan məhv elədilər. Mən Respublikans qadına, deməli, xəstəxana anatomi birliyində oldum. Xəyalə xanım yanında meyidə özüm baxış keçirdim. Meyiddə heç bir qan laxtalanması və ya su çəkilmə elə bir şey olmamışdı. Burada yazılır ki, bir sutka ərzində ondan qabaq güya uşaqlar məhv olub. İndi mən o həkimə sual verirəm, o prokurora müstəntiqə sual verirəm. Axı, mən 20 gün sənin yanında qətisim yatızırdım, sənin nəzarəti altında. Sənin laboratoriyon, sənin kafedradın, sən konsultasiya eləməliydin, oxusun həkimlərdə müzakirə varmalıydın. Ən kritik vəziyyətdə, ən kritik vəziyyətdə sən ona
keseri eləməliydi. Lakin 20 gün müddətində sən hara baxırdın ki, sən laboratoriyon hara baxırdı? Bütün analizləri də burada indi gətirməmişəm, evdədir. Əsrlərin saxlamışam, yüzlərim yox. Çünki onlara suğut eləmək yöndürük. Mən dəfələrlə Semaş Qadın xəstəxanada oldum, deməli ona Anton Birliyini. Onun Anton Birliyinin qadın idi, dəftərxana müdiriydi, səhv eləm nəmsə. Mən deyir ki, Juya, Qazi Adarın uzaqlaşdırmayın, süzəbətləşdən uzaqlaşdırmayın. İndi mən sizə sual verirəm. Sizin hansı birisinin ailəsindən məmurların, hansı birinin ailəsindən Qazi Vərdibəxtə müharibə iştirakçıları var ki? Sizin uşaqlarınız Bakıda 200 minlik maşının altına qoyanda, Azərbaycan Türk bayraqlarını gəzirəndə, təkər yandıranda, qarşı alınanda Şanı aldıq. Şanı kim aldı? Şanı bizim kasıbların evlatları aldı. Siz burada təkər yandırırdınız. Bizim uşaqlarımız isə orada bayrağı orada kaldırırdı. Nəticə də bu. Siz bizim uşaqların, o cürünə əzab əziyyət çəkmiş uşaqların, evlatların, xəstəxanada mənim adamım var, mənim pulum var, mənim neyim var. Bu adla məhv edirsiniz. Pirisi özümüzü də məhv edirsiniz. Alçaldırsınız bizi. Biz sizi alçaldırmışıq. Biz 44 gün ərzində dəmir yolunu şibirləşərək, deməli, Asanda, əli asanda olur barmaq, 5 barmaq, hamısı bir-birindən fərqli. Yığanda isə olur yumruq kimi birləşdik biz. Prezidentin arxasında yumruq kimi birləşdik. Bəs oydu da biz. İndi isə siz bizi cəmiyyətdən ayıraraq, belə alqaqlıq eləyərək, bizi alçalda alçalda, mənəviyyətimizi alçalda alçalda, rüşvətxor, nə bilmə, sizi hansı adı qoyaq? Axı, belə olmaz. Özü tərsə qərar çardırsınız. Çünki günahkar bizi. Vallahi elə qərar çıxardıblar ki burada, cənab prezident, mən tutulmağa məhkumam. Onlar yox. Bugün burada bura çıxartdı qərarına mən məhkumam. Həkimdən söhbət getmir, rüşvətdən söhbət getmir. Halbuki prokuror sanksiyaya çıxardır, müstəntiq onu müzakirə edir və nəhayət verir məhkəməyə. Burada məhsələn, rədd qərarı çıxardır. Deyir ki, anada cift deyirlər, laxtalanma. Laxtalanma olmuşdursa göbəyə iğnə vururlar. Mən 11-in əskər müharibə vaxtı 35 manata 40 manata alıb vurdururdum. Sən niyə 20 gündə ondan vurmadın, onun qabağını almadın? Sən laboratoriyonu hara baxırdı, sən həkimlərin hara baxırdı, sən hara baxırdın? Mən Respublikanskıda həmən gün, Respublikanskı müdür yanında oldum. Çox çətinliklə. Elə şu, gör ki, mən ona borcum var, mən borcam adam, gör ki, mən ona borcum var. Nəhayət onunla görüşdü. Mən son sözü oldu ki, 5 dəqiqədən sonra, saat 5-ə 5 dəqiqə qalmış. Bütün sərəncam verdi. Xadimələrdən başqa hamı həkimlər yığılsın. Valideynə biz nə tədbir görəcək, o xəbər verəcək. Yaxşı, bugün nəsən verir? Hani sənin tədbirin? Hani sərəncamın? Onda dilin döbə vururdu. İndi isə qərar çıxartmısan, əleyhə, dilin olsun da, neynək, gözəl. Mən bu səhvkədə cənab prezidentə, Mehriban xanıma, Azərbaycan baş prokuroruna, Daxili İşlər Nazirinə dəfələrlə məktub yazmışam. Bakışar prokurorunda olmuşam, kuratoriyanda. 6-7 rayona baxır. Mənlə telefonla danışır, üzvəyiz danışmır. Ondan sonra Azərbaycan prokurorunda olmuşam. Qəbul eləmirlər cənab prokuror. Cənab prezident. Sonra sizə məktub yazmışam, Mehriban xanıma yazmışam. Bugündən sonra yoxdur cavabı. Bundan istifadə edir bu aliqaqlar. Nə bilirlər onu tətbiq edirlər bizim məzlum xalqa qarşı. O üçün də mənə qarşı. Nəhayət, mən Yasamal prokurorluğunda oldum son vaxtlar ki, qərarı alım. Çünki qərarı alandan sonra yüksək distansiyalara müraciət eləməkdən ötürü. Məsələn, Azərbaycan prokuroruna, Ali Məhkəməyə, Konstitusiya Məhkəməsinə müraciət eləmək hüququm var. Çünki qərardan narazıyam. Gəldim Yasam prokurorluğuna, cənab Elgün Cəbrailov. Burada onun adı var, Elgün Cəbrailov. Deməli, Yasam prokurorluğunun böyük müstəntiq vəzifəsini icra edən ikinci dərəcəli hüquqşünas. O mənə elə üz göstərdi ki, nə biləm, onda nəinki prokuror, nəinki müstəntiq, nəinki... Təsəbbür edin ki, heç birisinə layiqdir bu adam. Mən xahiş elərdim sizdən, Elgün Cəbrailov haqqında.
Mənim şəxsən onun otağından ayrılandan sonra infarkt vurdu. Ayın 13-ü, gecə saat 10-da Elgün Cəbrəlinin yanında oldum. Anlaşılmazlıq oldu aramızda. Onun mənə qarşı laqeyd hərəkəti, ondan sonra qeyri-qanuni hərəkəti, qeyri-qanuni qədər nəticə çıxartdılarına görə bir-iki iradımız oldu aramızda. Nəhayət həmin söhbətdən sonra gecə saat 3-də mən infarkt keçirdim. Səhəri gün Salyan rayonundan ambulansla Ecey xəstəxanasında, özəl xəstəxanada, hospitalda oradan malicə olundum, əməliyyat olundum, ürəyimə stent qoyuldu, 70% sağlamlığımı itirdim. Bu da Elgün Cəbrəlovun Yasamal rayon prokurorluğunun gözəl işi. Mən sağlamlığından oldum. Mən sizdən xahiş edirəm, artıq dərəcədə xahiş edirəm. Bir daha bu işə müsbət yanaşılsın, özə sizin sərəncamınızdan, sizin nəzarətinizlə, xahiş edirəm nəzarəti götürəsiniz. Təzədən, yenidən bu iş qabardılsın, nəticə mənə deyilsin. Əks təqdirdə, mən sağlamlığımı 70% istəyirdim. İndi bundan sonra yəqin ki, işdə, cəmiyyətdə başlayacaqla mən incitməyə. Mən bu başdan sizə müraciət edirəm. Mən keçən ilə hörmətli Türkiyənin prezidenti Erdoğan Bakıya gələndə, Parada gələndə, həmin günü səhəri sizə məktubla müraciət eləmişdim. Sizi təbrik eləmişdim, Zəfər bayramınızı. Özə sizdən xahiş eləmişdim ki, məni könüllü olaraq sürgəçidən başqa, xadimədən başqa, öz təqdim mahtuzuna Qarabağa işləməyə öndürəsiniz. Nəhayət bugün infarkt keçirdim. 60 yaşıma yeni qədəm qoymuşdum. 60 yaşım yubileyimi Yasamal rayon prokurorluğu mənə sizin infarktla qeyd elədi. Mən buradan onlara nə deyim, minnətdarlıq deyim, nə deyim? Nə demək olar, onlara nə adı qoymaq olar? Axı, belə olmaz. Məmurlar bizi olduqca sıxırlar. Laqeyd yanaşırlar bizə. Bəzən deyirlər ki, məsələn, mən oğlum Qarabağda yaralanıb da. Bu günə isə ona, mən qazad istəmirəm. Heç olmasa onun vayini bilər, hərbi biletinə yazılıydı ki, həyatımızın başında olmayıb ki, səfərimizin başında olmayıb ki. Bizdə el məsələ var, həyatımızın başında olmayıb. Marbet olub, də qardaş? Ona adamın deməli, medalı verilməyib. Vayini biletinə yazılmayıb. Ayağından həsarət almaq. Niyə? Niyə ruhdan uşaqlar salırlar? Hərə öz işinin ötəsindən gəlməli, də qardaş, qurban olum sən. Siz dəfələrlə televizyonda deyirsiniz, mətbuatda deyirsiniz, harınlamış məmurlar. Bəli, özə olaraq təpşir verirsiniz. Sonra bizlərdən xahiş edirsiniz ki, siz bizə müraciət edin. Bax, mən bugün dəfələrlə sizə müraciət edirmişəm. Bugün də sizə müraciət edirəm. İndi yəqin ki, buradan çıxandan sonra gedib bu poçtdan yola salacaq. Sizdən, qardaş, sizin mətbuat komitəsindən axı mənə cavab gəlmir. Yəqin ki, bu məktubları sizə çatdırmırlar. Mən dəfələrlə Salyan rayon deputatı Jalə xanım yanında olmuşam. Ona müraciət eləmişəm. O isə, müstəntidən ağızla xahiş edir. Deputat hara, müstəntidən xahiş eləmək hara. Ağılır ki, deputatın birinci növbəli vəzifəsi xalqın qayğılarını sizə çatdırmaq, yüksək səviyyəli distansiyalar çatdırmaq, milli məclisə çatdırmaq. Ona, buna qanun olmayaraq, mən ona yazılı da müraciət eləmişəm. Nəhayət, ortada heç bir şey yoxdur. Bugün öz adımdan Azərbaycan Respublikasının Milli Məclisinin sədri Sahibə Qafarova, Səlyan Ərəbəşvar kənd sakini, oğlum sahibli Pərmin Əsahib oğlu tərəfindən məktubla müraciət edirəm. Sonra Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə, Səlyan Ərəbəşvar kənd sakini, İmanov Əsahib Avaş oğlu tərəfindən bir daha müraciət edirəm. Sonra yenə də oğlumun adından Cənab prezident, sizə müraciət edirəm. İnanıram ki, əminəm ki, məktublarım cavabsız qalmayacaq. Bir də ki, bu günahsız körpələr gələcəkdə ataları kimi mərd, cəsur əskər olacaq idi. Nəhayət, o hüquqı onun əlindən aldılar. Mənim adımdan, baba adından məhrum oldum. Həyat yoldaşım nənə adından məhrum oldu. Oğlum ata adından məhrum oldu. Gəldim isə anın adından. Çox-çox sizdən xahiş edirəm. Nə haqqan yerdə qalmasın.
Mən Ali Başkomandanım. Mərd qardaşım. Dəmir biləkli qardaşım. Sizdən xahiş edirəm. Rica edirəm. Mən öz nəzarətinizə götürəsiniz. Bu iş təzədən sizin nəzarətiniz altında öz gözəl nəticəsini tapsın. Layiqli insanlar layiqli cəzasını alsın. Buradan bir daha deyirəm, Yasamal rayonunun baş müstəntiqi Elgin Cəbrəlov haqqında ən ciddi qəti tədbir görülsün. Sonra Semaş qadına Respublikanın deməli ekspert deyidə bu qərarı çıxartdığına görə, 4 günü vətən müharibəsinin qalibinin adına çıxartdığı bu qərara görə, əks qərara görə, o düzünə qərar tətbiq olunsun onun haqqında. Xahiş edirəm. Bir daha xahiş edirəm. Onlar ən layiqli cəzalansın. Bir də Respublikanskini Həsxanın Mirqasımovadına, Akademik Mirqasımovadına Azərbaycan Respublikası deməli xəstəxanasının baş həkiminin haqqında ən ciddi tədbir görürsün. Bunlar olarsa, nəinki mənə, xalqın bütün sizi sevənlərinə ən gözəl dövk olar. Bu da mənim epigrafım, bu da mənim sənədlərim. Xahiş edirəm. 70% daha 70% sağlamlığından oldum. Mənə deyirlər ki, deyirəm ki, 2 də insan ölümü var. Hər insan ölümü 3 ildən 5 ilə qədər işdir. Bu hamı bilir. İstər ana vətəndə olsun, istər belə nətər deyim, hər hansı bir hadisə nəticəsində olsun. İnsan ölümü insan ölümüdür. Azərbaycan vətəndaşıdır. Bir də sizdən xahiş edirəm. Ona deməli həkim Mətləb qızı Pərmanə Əliyeva. Ona buradan üzümü tutub deyirəm. Sənə çəkdiyim xərci ödətdirəcəm. Mən qazi atası kimi ondan sonra deməli 44 gün müharibənin qalib əskərinin atası kimi buradan sizə söz verirəm. Sizə onu ödəyəcəyinə xərci ödətdirəcəm. Sonra hər şaha qarşı təzminat bəli siz ödəyəcəksiniz. Ondan sonra sizdən mən əskəcəm. Olmasa ikinci dəfə olur mürinfat, üçüncü dəfə olsun. Ölənlərdən şəhidlərimizdən artıq deyirəm. Şəhidlər qarşısında baş əyirəm. Qazilərə Allahdan can sağlığı diləyirəm. Azərbaycan əskərinə eşq olsun. Qarabağ Azərbaycandır. Azərbaycan prezidentinə inanıram. Bir daha təşəkkürümü bildirirəm. İnanıram ki, məni tez bir zamanda inşallah eşidəsiniz. Bir tədbir də görünəcək inşallah. Yoxsa məktublar cavabsız qalmaq o deməkdir ki, insan ömrü az, ömür amanat. Sağ mən öləndən sonra qərar çıxartmaq artıq onda geçdi. Çünki mənə elədiklərinin cəzasını bunlar almalıdır.